Fazil müəllim, mənə bilirsiniz nə maraqlıdır? Baxın, Azərbaycanda ümumiyyətlə ailə təməli, ailə məfhumu çox önəmli bir məsələdir hər birimiz üçün. Biz böyük bir önəm veririk, dəyər veririk ailə. Amma söhbət indi ondan gedir ki, bir nigaha ki, uşaq ikən daxil olur bir qız uşağı. Ümumiyyətlə, ailə nədir? Onun sorumluluğu nədən ibarətdir? Dünyaya erkən bir körpə gətirir. O uşağı necə qaldırmaq lazımdır? Onu necə böyütmək lazımdır? Onda hansı məfhumları və dəyərləri ona aşılamaq lazımdır? Bunu bilməyən bir uşaq. Bilməyən, özü bir uşaqdır. Və orada o növbə, yeni ailədə yeni qanunlar var ki, o bunların da altında, haradası təsir altında sınır. Sizcə orada möhkəm nigahdan bir söhbət gedə bilərmi? Biz istədiyimiz kimi möhkəm bir ailə ola bilərmi? Ümumiyyətlə, bizim feodal ənənələrini yaşadığımız dövrdə ailə ənənələri də onunla paralel götürülüb ki, bizdə möhkəmdir ailə ənənələri. Amma hüquqi bir zəminə gəlib oturanda dövlət, hüquq, onda ailə zəmininin nə qədər möhkəm olmadığı üzə çıxdı. Və ailə zəmini möhkəm o cəmiyyətdə deyilir ki, baxın, qız uşağı üçün dedik, qız uşağı iki dəfə qətliamdan keçir. Birinci, ana bətnində abort etdirilir, bu qız uşağını istəmirəm və cəmiyyət də həmən valideynə qatil demir. Hamı oturur, yeyir, içir, söhbət eləyir, adi baxır. Amma cəmiyyət bunu qatil kimi görsə, bu qatillikdir də. Yəni, kim ki özünün övladını, Allahın bəxş etdiyi övladı, qız övladını bunu istəmirəm, bundan imtina eləyirəm deyirsəm, hamısı da mədəni ailə, normal, görünən, olan bu qatillikdir, bunu cəmiyyət qatil kimi tanımalı. İkinci isə qız uşağının həyatını yarıda saxlayıb, ondan qurtulma, bu da bir qətliamın başqa növüdür. Biz bundan birinci xilas eləməliyik cəmiyyət. İkinci də ailəni hüquqi zəminə tutmalıyıq. Ailə hüquqi zəmində olmayanda, indiyə qədər möhkəm ailə nə idi? Yüzlərlə qadın döyülən, əzilən, gündə şapalaq altında olan qadından söhbət gedir. Analarımız, nənələrimiz, bunu adi baxırdıq da. Amma bu günləri bir adam qalxıb bir dənə qadına, həyat yoldaşına bir yumruq ilişdirəndə buna cəmiyyət bir vəhşilik kimi yanaşırmı? Demək, hüquq artıq oturmağa başlayır insanların zihniyyətində. Biz hüququ gətirməliyik ailənin təməlinə ki, bu həm də mülkiyyət münasibətidir. Yəni ki, indi siz fikir verirsinizsə, böyük bir ailə çəkişmələri gedir, evin bölgüsü, uşağın kimin yanında olması, mədəni ayrılma ənənəsi yoxdur. Və siz təsəvvür edin ki, adam ayrılıb ailəsindən, qadın canını qutarıbdır, 5 ildən sonra gəlir o qadın ailədir, gəlir o qadını öldürür. O yaxşıydısə, bu niyə boşamızan? Bundan niyə ayrılmışsan? Bu vəhşilikdir də. Yəni, biz açığı özümüzün yaşam tərzimizdə olan bu vəhşilik elementlərini aralaya bilməsək, təmizləyə bilməsək, arıtlaya bilməsək, biz ailə institutunu özümüz o nağıllarda olduğu kimi, kiməsə pafosla təqdim eləyəndə, gözəl ailəmiz filan bunu eləyirik. Hər dövlətdə, hər xalqda bu var. Amerikan ailəsində də çox sağlam, normal ailələr var, insanlar var. Amma deyək ki, boşanan yaxud da hansısa bir yola getməyən insanlar da var. Amma orada hüquq var. Bilir ki, bunu sən döydünsə, bunu mülkiyyətin əlindən aldınsa, hüquq səni cəzalandıracaq. Bizdə bu yoxdur. Və indi el qınağı, ağsaqqal, ağbirsək məsələsi də arxa planda qalmış. Çünki ağsaqqal, ağbirsək özü də elə ağıllı ağ sözündən gələn ağıllı olmayanda. Heç orada da normal məsləhət verə bilmir axı. Deyəcəklər, otur, döz. Bəli, bəli. İndiyə qədər də ailə zəminində yuxarıların qaynana, qaynatanın müdaxiləsi ilə nə qədər ailələrdə bir həyati problem yaşanıb, travmalar yaşanıb. Ona görə də biz Azərbaycan cəmiyyətində biraz bu ailəni bir qədər cəmiyyətə şəffaf şəkildə, daha açıq şəkildə təqdim eləməyə bacarmalıyıq. Qapalı ailə modelində insanın hansı iztirab çəkdiyini heç kim bilə bilməz. Təşəkkür edirəm.